Analitik Laurie Johnson da bir açıqlama verib, deyib ki, Ukrayna əgər sülh istəyirsə, gərək Zaporojadan, Xersondan, Luqansk və Donetskdən əlini üzsün. Hazırda Ukrayna düzdür, onsuz da bu istiqamətlərdə Rusiya daha çox üstün mövqeyə sahibdir, amma hazırda Ukrayna onlardan imtina edəcək mərhələyə gəlibmi? Görürsüz, Qırımın dadı da çəkilmir. Kırımın artıq adını Avropalılar çəkmir. Çünki Kırımla bağlı Rusiyanın mövqeyi konkretdir. Qara Hı, dənizdə. Yəni məsələni qatlayıb kənara qoyublar. Kənara, bəli, qatlayıb kənara qoyublar. Qara dəniz Qara dənizin ə, Qara dəniz artıq iki hissəyə bölünüb. Yəni burada üçüncü tərəf yoxdur. Türkiyə var. Qara dənizin ə, Qara dənizdə ə, ə, əsas ölkə və Rusiya var. Digər ölkələr artıq burada xüsusi söz sahibi ola bilməyəcəklər. Bəli, tamamilə doğrudur. Mən hesab edirəm ki, Ukrayna əgər bundan sonrakı ərazilərini nəzarətə saxlamaq və və metro bu məsələni bitirmək istəyirsə, bir mənalı olaraq Hı -hı. adı çəkilən ərazilərdən imtina etməlidir. Xəritədə bir də, də göstərək hansı və, ərazilər. Və, baxın, bu deməli Kırım yarımadasının şimal əraziləridir. Xerson Kherson vilayətinin bir hissəsi, e, e, Malitopol ərazisi, buradan artıq e, Donetsk vilayəti e, Mariupol və Donetsk vilayəti başlayır. Yuxarıda isə e, şimal e, şərq istiqaməti isə artıq e, Luqansk ərazisidir. Bəli, bu bə, adı çəkilən bu ərazilərdən e, Ukrayna imtina etməlidir ki, e, bundan sonrakı əraziləri nəzarətdə saxlasın və əsas məqsədi olan NATO-ya daxil ola bilsin. Bilirsiniz ki, NATO-nun üzvü olmaq üçün e, münaqişəli bölgən olmamaldır. Yəni bu qayda e, qayda belədir. E, bu baxımdan da e, bu baxımdan da <coughs> Ukraynanın e, Ukrayna artıq iki yol arıcındadır. Ya e, 100.000 kvadrat kilometr təxminən ərazidən imtina etməlidir və NATO-nun üzvü olmalıdır, yaxud da Bağ bu vəziyyətdə ə, ikili ikili standartlarla, realçar Qərb siyasəti ilə, aqressiv Rusiya siyasəti ilə, hərbi maşını ilə üzbə-üz illərlə mübarizəsini Gənlən davam etdirir. Gəlin nöqtədə Ukraynanın hansı ssenarinin seçəcəyi daha real görünür. Zelenski Zelenskinin faktiki olaraq bu gün başqa yol yoxdur. Çünki minlərlə itki verən Ukrayna ordusunu və Ukrayna xalqını əy Zelinski mübarizə şüarı ilə yedizdirib və doyudurub. Bu gün artıq xalq başqa nə isə yeməyə, nə isə qəbul etməyə hazır deyil. Çünki artıq minlərlə insan həlak olub. Təbii ki, daha alternativ variant və onu da ideoloji əsaslarla inandırsalar, nə isə nail olmaq olar. Lakin hazırki vəziyyətdə Digər tərəfdən də bilirsiz, sifarişçi məsələsi var burada. Burada sifariş am amili də var. Yəni biraz e, cobud səslənir, amma e, burada Amerika amili var, e, Britaniya, Almaniya amili var. Çünki bu adını çəkdiyim ölkələr milyard dollarlarla vəsait xərcləyiblər bu müharibiyə və belə bir durumda e, müharibəni dayandırmaq və Rusiyanı güclü formada yenidən meydana çıxmasına işarələr atmaq təbii ki, qərb üçün ə, qərb üçün olduqca narahatlıq yarada biləcək. Digər tərəfdən də nəzərə alaq ki, Afrikada güclənən Rusiya ə, qərbin həmin qitədəki qitədə qərbə həmin qitədə ciddi problemlər yaratmaqla məşğuldur. Yəni ə, faktiki olaraq ə, Rusiyanın ümumiyyətlə ə, belə deyək, başını qatmaq və maksimum şəkildə Ukrayna bataqlığında saxlamaq üçün Amerikaya o dollarları xərcləmək hələ lazımdır.